Koronavirüsün heyecan yarattığı meşhurların sırasına müğənni Asil Əlizadə də qoşuldu. Biqaz xəbər verir ki, Asil Instagram hesabında şəkil paylaşaraq gileylənib. Belə ki, o evdən çıxmadığı üçün yeni şəkillər çəkdirə bilməməkdən şikayətlənib. Artıq şəkil qıtlığıdır. Təzə heç nə tapa bilmirəm. Axırda bunu tapdım. Nəinki ərzaq, hətta şəkil tapmaq belə birazdan çox çətin olacaq. Korona bizi çox mehriban etdi. Gecə hətta video görüntü ilə danışırıq.